Prezident İlham Əliyev Hacıqabıl rayonunda səfərdə olub. Dövlət başçısı ümummilli lider Heydər Əliyevin abidəsini ziyarət edib. Sonra Prezident Hacıqabulun mərkəzindəki Heydər Əliyev parkını gəzib. Rayon üzrə hakimiyyətin başçısı Əhməd Muxtarov Prezident İlham Əliyevə məlumat verib ki, 2011-ci ilin sentyabrından parkda yenidən qurma işlərinə başlanılıb. Sonra Azərbaycan Prezidenti parkın ərazisində yenidən qurulan Heydər Əliyev mərkəzi ilə tanış olub. Məlumat verilib ki, mərkəzdə olan öndər Heydər Əliyevin Sovet hakimiyyəti illərində və ölkəmizin müstəqilliyi dövründə Hacıqabula səfərlərinin rayon ictimaiyyəti ilə görüşlərini əks etdirən maraqlı fotolar toplanılıb. Mərkəzdə fəaliyyət göstərəcək rəsm studiyası rayon gənclərinin rəssamlıq sənəti ilə məşğul olmalarına imkan yaratmaqla yanaşı, həm də onların istedadlarının nümayiş etdirilməsi üçün geniş imkan açır. Hacıqabula səfəri çərçivəsində Prezident İlham Əliyev rayonun Rəncbər Qubalı Balıoğlan Pirhüseyn Xanəgahı avtomobil yolunun açılış mərasiminə gəlib. Burada dövlət başçısına yolun parametrləri, respublika əhəmiyyətli digər yollarda aparılan işlər, Hacıqabul Paşalı Tağlı avtomobil yolu barədə məlumat verib. Prezident İlham Əliyev kənd sakinləri ilə görüşüb. Sonra Prezident İlham Əliyev Kür-Bakı su kəmərindən Hacıqabul şəhərinə içməli suyun gətirilməsi mərasimində iştirak edib. Dövlət başçısı Hacıqabul şəhərinin su təchizatı planı və Şirvan-Muğan su kəmərinin texniki göstəricilərini əks etdirən stendlərə baxıb. Prezident İlham Əliyev şəhərə içməli suyun verilməsini bildirən düyməni basıb. Prezident İlham Əliyev Hacıqabul rayon ictimaiyyəti ilə də görüşüb. Prezident İlham Əliyev Hacıqabula səfəri zamanı rayondakı daxili qoşunların N sayılı hərbi hissəsinin yenidən qurulması ilə də tanış olub. Dövlət başçısı hərbi hissənin yenidən qurulması layihəsi və maketi ilə tanış olub. Zahlı qüvvələrin Ali Baş Komandanı zabit ailələrinin yaşayış şəraiti ilə maraqlanıb. Dövlət başçısı hərbiçilərin uşaqları ilə xatirə şəkli çəkdirib. Hacıqabula səfəri çərçivəsində Prezident İlham Əliyev Gilan Seramik Parkında seramik plitələr istehsalı zavodunun açılışında da iştirak edib. Prezidentə məlumat verilib ki, burada quraşdırılan müasir avadanlıqla rəqabətə davamlı məhsul istehsal ediləcək. Məhsul ilə tanış olan Prezident İlham Əliyevə Gilan Seramik Parkında inşa ediləcək daha bir istehsal sahəsi yeni kerama granit zavodu barədə məlumat verilib. Dövlət başçımız yeni zavodun təməlini qoyub, Prezident İlham Əliyev daha sonra müəssisədə yaradılan sərgi salonu ilə tanış olub. Sərgidə zavodda hazırda istehsal olunan və olunacaq məmulatların nümunələri sərgilənib. Dövlət başçısı müəssisənin inzibati bölməsində də olub. Burada işçilər üçün hər tərəfli şərait yaradılıb.